Bura 2500 ildən çox tarixə malik Qəbələ şəhərinin qala adlanan ərazisidir. Elə arxeologlar da iri təsərrüfat küpünü bu yerdə 9-cu qazıntı sahəsində aşkarlayıblar. Küpün hündürlüyü 140, diametri isə 110 sm-dir. Maddi mədəniyyət nümunəsinin hansı dövrə aid olmasına gəlincə, arxeologların gəldiyi ilkin qənaətə görə küpün ən azı 500 ildən artıq tarixi var. İri təsərrüfat küpü qazıntının 260 sm dərinliyindən aşkar olunubdur və hal-hazırda 4 metr dərinliyə qədər biz düşmüşük. Qazıntı zamanı küpün ətrafında buğdanın artıq xarab olmuş, tamam çürümüş qalıqları var idi. Ərazidə tədqiqat işləri 150 kvadrat metr sahədə aparılıb. 7-8-ci əsrə aid olan dövr öyrənilib. Müəyyən edilib ki, burada mədəni təbəqənin qalınlığı 7 metrə çatır. Torpağın mədəni qatında orta əsr şəhər infrastrukturu üçün səciyyəvi olan tikinti və memarlıq elementləri, eləcə də küçə və meydançaların qalıqları aşkar edilib. Həmçinin şəhərin təsərrüfat həyatı və əhalinin məişətindən xəbər verən dəyərli artefaktlar da üzə çıxıb. Tədqiq elədiyimiz ərazidə bir ədəd dolus kürəsinin qalığı aşkara çıxar. Yəni, həmin kürədə artıq biz müəyyən elədik ki, sırf şirsiz saxsı məmulatı pişirilməsi üçün istifadə olur. Tarixi keçmişimizin ayrı-ayrı dövrlərinə işıq tutan maddi mədəniyyət nümunələrinə əsasən o da müəyyən edilib ki, qədim Qəbələ şəhərinin Avropa və Asiyanın bir sıra sənət və mədəniyyət mərkəzləri ilə əlaqəsi olub. Aşkar elədiyimiz materialların, artefaktların xeyli qismi yerli istehsal məhsulu deyil. Yəni, kənar ölkələrdən gətirilib, kənar şəhərlərdən gətirilib. Bu da onu göstərir ki, Qəbələ şəhəri bütün dövrlər, mövcud olduğu dövrlər ərzində təkcə Azərbaycanın digər şəhərlərlə deyil, həm də dünyanın mədəniyyət və sənət mərkəzlərinin bir çoxu ilə həm mədəni, həm də ticarət əlaqələrində olmuşdur. Qeyd edək ki, 800 ildən artıq bir müddətdə qədim Azərbaycan dövləti Albaniyanın paytaxtı olan Qəbələnin ərazisində 100 ilə yaxındır arxeoloji qazıntılar aparılır. Tarixi keçmişimizi araşdıranlara 12 ildir Koreyalı mütəxəssislər də yardımçı olurlar. Əli Səmədov, İbrahim Mustafayev, Əntiqə Fərəcova, ASTV Xəbər.